Salam dəyərli müəllimlər. Riyaziyyatdan bu günkü mövzumuz İsfəndiyar Ələzovun qaydalar kitabından səhifə 112-də yerləşən tərs mütənasiblik mözusunun test tapşırıqları olacaq. Deməli, bu mövzunun bütün test tapşırıqlarına sizlər üçün hər birinə tək-tək aydınlıq gətirəcəm. Keçək ilk sualımızın izahına. Deməli, ilk sualımızda bizdən soruşur ki, 90 metr yol boyunca hər 30 metrdən biz maniya qoyulmuşdur. Maşın hər maniyəy çatandan sonra sürətini 2 dəfə azaltmalı olur. Maşın ilk maniyəy çatana kimi 1 saniyə vaxt sərf edərsə, bütün yolu neçə saniyə gedər? Deməli, ilk öncə şəkli seçək. 90 metrlik yoldur. Hər 30 metrdən bir bir dənə maniyəmiz var. Yəni bu 30 metr, bu 30 metr, bu da 30 metr. Yəni bunlar da bizim maniyələrimizdir. Belə deyək. Hə, deməli, deyir ki, ilk maneyə çatana qədər, yəni burdan bura qədər məsafəni 1 saniyə gedib. Və deyir ki, hər maneyə çatandan sonra sürətini 2 dəfə azaltma olur. Yadda saxlayım. Sürət 2 dəfə azalırsa, zaman 2 dəfə çoxalacaq. Yəni sürətlə zaman tərs mütənasibdir. Məsələn, onu da hardan bilə bilərsiz? Deyək ki, Maşınla, maşını idarə edirsiniz, harasa gedirsiniz. Sürətini z artırsanız, təbii ki, gedəcəyiniz məsafəyə az müddətdə çatacaqsınız. Görürsüz, sürət artdı, məsafə, yəni vaxt nədir? Azaldı. Sürət artdı, vaxt azaldı. Və ya xudda, sürətini azalsanız maşının siz gedəcəyiniz yerə get çatacaqsınız. Yəni sürət azaldı, vaxt nəyənədir? Artdı. Deməli bunlar nədir? Təsn mütənasibdir. Yadda saxlayın ki, sürət 2 dəfə azalırsa, deməli, zaman 2 dəfə artacaq. Burdan bura 1 saniyə gəlibsə, növbəti 2 dəfə zaman artacaq, olacaq 2 saniyə. Növbəti maniyədə də sürətni 2 dəfə azaldanda burdan bura olacaq 4 saniyə. Və bizə deyir ki, bütün yol neçə saniyə gedər? 1 saniyə burdan, üstə gəl 2 saniyə burdan və 4 saniyə burdan. Cəmi neçə saniyə gedər? 7 saniyə. Doğru cavabımız 1-ci sualda olacaq D variantı. Növbəti sualımız 2-ci sualımızla davam edək. 2-ci sualımızda 100 metr metr yol boyunca hər 20 metrdən bir maneə qoyulmuşdur. Deməli 100 metr yolumuzdursa, hər 20 metrdən bir maneə qoyulubsa, gəlin baxaq. Deməli 1 2 3 və 4. Deməli 20 metr bura, 20 metr bura, 20 metr bura, 20 metr bura və 20 metr bura. Deməli bizə deyir ki, son maniyeni, son maniyeni 16 saniyə gedib. Yəni son maniyədən Yoğun sonuna kimi 16 saniyə gedib. Yazıram 16 saniyə. Deyir ki, hər maneə çatanda sürətini 2 dəfə azaltmalı olub. Sürətin azalda-azalda gedib, sonuncu maneə 16 saniyə gedibsə, deməli ondan əvvəlki maneəni gedib 8 saniyə. Ondan əvvəlki maneəni gedib 4 saniyə. Ondan əvvəlki maneəni gedib 2 saniyə. Çünki sürət 2 dəfə azalıbsa, Sürət 2 dəfə azalıbsa, deməli, zaman da 2 dəfə nəyib artıb. Sonra ondan əvvəlki saniyədən gedib 1 saniyə. Düzdürmü? Baxın indi, burada 1 saniyə gedibsə, sürətini azaldıbsa növbətin 2 saniyə keçəcək, növbətin 4 saniyə gedəcək, növbətin 8 saniyə keçəcək. Sürətini 2 dəfə azaldıbsa növbətin 16 saniyə gedəcək. Və bizə deyir ki, bütün yola nə qədər vaxt sərf edib. 1 saniyə + 2 saniyə + 4 saniyə üstəgəl 8 saniyə və üstəgəl 16 saniyə. Bunları da toplasanız eləyəcək 31 saniyə. Deməli, bütün yola nə qədər vaxt sərf etmiş oldu? 31 saniyə vaxt sərf etmiş oldu. Növbəti sualımız 3-cü sualımızla davam edək. Məhəmməd 40 metr bölünsün dəqiqə sürətlə hərəkət edərək ev ilə məktəb arasındakı məsafəni 15 dəqiqədə. Yəni 40 metr bölünsün dəqiqə ilə hərəkət edərək 15 dəqiqə yolu gedirsə 15 dəqiqə. Görək 24 metr bölünsün dəqiqə ilə neçə dəqiqə gedər? Olsun x dəqiqə. Sonra bura baxırıq. Deməli, əgər maşının sürəti artırsa, zaman dediyi azalır. Maşının sürəti azalırsa, zaman deməli artacaq. Baxın 40 metr böl dəqiqədə 15 dəqiqədirsə, 24-də təbii ki çox vaxta gedəcək. Gördünüz sürət azaldı, zaman necəyəcək? Çoxalacaq. Biri azalıb biri artanda burada nə var? Tərs mütənasiblik var. Və ya da biri artıb biri azalanda yenə də burada tərs mütənasiblik var. Tərs mütənasiblikdə tənasubu qarşı-qarşıya vururuq. Yəni qarşı-qarşıya vuracaqsınız. 40-ı vuracaqsınız 15-ə bərabər edəcəksiz 24-ü vuracaqsınız x-ə. Burdan x bərabərdir 40 vurulsun 15 bölünsün 24. Baxın, 40 ilə 24 8-ə ixtisar gedir. Burada 3 qalır. Burada 5. 15 ilə 3 ixtisar gedir, burada qalır 5. 5-i 5-ə vuranda olur 25. Deməli, neçə dəqiqə getmiş olardı? 24-lə olsaydı 25 təqiyə getmiş olardı və yaxud da ki, başqa üsulla necə həll edə bilərsiz. Ona da aydınlıq gətirək ki, kimə necə rahatsa, o üsulla həll etsin. Deməli, əgər gedilən yolumuz, baxın, sürəti mənə verib 40 metr bölünsün dəqiqə. Düzdümü? Sonra zamanı verib 15 dəqiqə, T-ni verib 15 dəqiqə. Buradan mən S-i tapa bilərəm gedilən yolu. 40-ı vuraram 15-ə. Yəni S-nə bərabərdir VT-yə. Buradan 40-ı vuraram 15-ə, gedilən məsafəni taparam ki, 40 x 15 olacaq 600. Yəni gedilən məsafəmiz 600 metrdə. Bu dəfə zamanı ver, sürəti ver mənə. S-imiz 600-dür, düzdür? S bərabərdir 600. T-miz oldu 24 metr böl dəqiqə. Zamanı tapanda T-ni tapdıq, T yox, üz üstünə V. V bərabərdir 24 metr böl dəqiqə zamanı tapanda s-i böldürük v-yə. Yəni getdilən yolu bölürük sürətə. 624-ə bölsəm düşəcək 25 saniyə. 25 dəqiqə, çünki vahid dəqiqəcə. Yəni bu yolla da həll edə bilərik. Yalnız bu tərs mütənasiblik olduğuna görə tənasüblə daha yaxşıdır ki, siz mahiyyətini başa düşüsünüz. 40-da 15-dirsə 24-də x-dir. Deməli, burada baxırsınız, sürət azaldıq zaman çoxalacaq. Deməli, burada tərs mütənasiblik varsa qarşı-qarşıya vurursunuz. Yəni 40-ı vurursunuz 15-ə, bərabərdirsə 24-ü vurursunuz x-ə. Buradan x olur 25. Dəqiqə. Doğru cavab olur C variantı. Hər üç üsuldan öyrəndiniz. Hansı üsul sizə rahatsa, o metodla həll edin. Növbəti sualla davam edək. Deməli, 4-cü sualımıza baxsaq, deyir ki bizə Həsən 45 metr bölünsün dəqiqə sürətlə hərəkət edərək ev ilə məktəb arasındakı məsafəni 32 dəqiqə gedir. Yəni 45 metr bölünsün dəqiqəyə ilə hərəkət edərək 15 32 dəqiqə edir. 32 dəqiqə. Və bizə deyir o 24 metr böl dəqiqə sürətlə hərəkət etsəydi bu məsafəni neçə dəqiqə qət edərdi. Deməli 24 metr bölünsün dəqiqəyə də yazaram x dəqiqə. Yenidə burada biz bunun tərs mütənasib yoxsa düz mütənasib olduğunu araşdırmalıyıq. Sürət artdıqca Deməli, sürət artdıqca zaman azalacaq. Sürət azalıbsa, deməli zamanımız çox olacaq. Düzdürmü? Ağar, sürət azalıbsa, zaman çox olacaq. Deməli, burada nə var? Tərs mütənasiblik var. Tərs mütənasiblikdə tənasüb necə həll olunur? Qarşı-qarşıya həll olunur. Yəni 45-i vurursunuz 32-yə, bərabər edirsiniz 24-ü vurursunuz x-ə. Burdan x = 45 vurulsun 32 bölünsün 24. Sonra başlayırıq ixtisara. Baxın, 32 ilə 24 ixtisar gedir 8-ə. Burada 4 qalır, burada 3. 45 nə 3 ixtisar gedir 3-ə. Burada qalır 15. 15-i 4-ə vursaq olur 60 dəqiqə. Deməli, doğru cavabımız olacaq D variantı. Növbəti sualımız 6-cı sualımızla davam edək. Rus dərem 5-ci sualımızla davam edək. Hüseyn 32 metr böl dəqiqə sürətlə hərəkət edərək ev ilə məktəb arasındakı məsafəni 15 dəqiqəyə getdi. O 24 24 metr böl dəqiqə sürətlə hərəkət etsəydi, bu məsafəni neçə dəqiqəyə qət edərdi? Yenə də 32 metr böl dəqiqəni biz götürürük 15 dəqiqə. Yəni 32 metr böl dəqiqə ilə getsə bu yolu 15 dəqiqə gedər. Görə 24 metr bölünsün dəqiqədə. Dəqiqə sürətlə hərəkət eləsə, neçə dəqiqə bu məsafəni qət edər? Baxıram. Əgər sürət azalırsa, zaman çoxalacaq. Əgər sürət çoxalırsa, zaman azalacaq. Deməli, burada tərs mütənasiblik var. Tərs mütənasiblikdə tənasüb deyirik ki, qarşı-qarşıya həll olunur. Yəni 30 içini vurursuz 15-ə, bərabər edirsiniz 24-ü vurursuz x-ə. Burdan x-i tapsam 32 vurulsun 20 15 bölünsün 24. Burdan da ixtisar aparmış olsaq, baxın 24 ilə 32 ixtisar gedir 8-ə. Burada 3 qalır, burada 4 qalır. 15-i 3-ə böləndə burada qalır 5, 4-ü də 5-ə vursaq olar 20. Yəni doğru cavabımız olacaq B variantı. Növbəti sualımız 6-cı sualımızla davam edək. 4 fəhlə gündə 6 saat işləyərək bir evi 10 gündə tikə bilərsə, 3 fəhlə həmin evi gündə 4 saat işləyərək neçə günə tikə bilər? Deməli gəlin baxaq. 4 fəhlə gündə 6 saat işdir və bu işi 10 günə bitirir. 3 fəhlə 5 gün 5 saat işləyərək bu evi neçə saniyə görər? x saniyə. Diqqətli olaq. Baxın, fəhlələrin sayı çoxaldıqcan işin görülmə miqdarı təbii ki, azalacaq. Məsələn, bir ev tikdirmək istəyirsiniz, 10 də nə fəhlə işlətsəniz müəyyən tez qutarar, yoxsa 4 də fəhlə işlətsəniz tez qutarar. Təbii ki, fəhlələrin sayı çox olduqca sizin eviniz tez tikiləcək. Deməli, fəhlənin sayı ilə görülənişin zamanı, yəni görülən işə sərf edilən zaman tərs mütənasibdir. Yəni fəhlənin sayı azaldıqca işin görülməsi zamanı artır. Fəhlənin sayı çoxaldıqca işin görülməsi zamanı isə nəyidir? Artır. Yəni işin fəhlə sayı azaldıqca, fəhlənin sayı çoxalırsa, işin görülmə miqdarı, yəni zaman azalacaq. Tərsində fəhlənin sayı azalarsa, işin işə sərf edilən zaman çoxalacaq. Yəni artıq bunu başa düşdünüz. Deməli, bunu belə yazdıqdan sonra gördük ki, burada nə var? Təslimütənasiblik, mütənasiblik var. Təslimütənasibliyi necə həll edirik? Qarşı-qarşıya. Yəni bunları bir vuracağıq, bunları bir. 4 vursun 6 vursun 10 bərabər 3 vursun 5 vursun x. Burdan 240 = 15x-ə x = 240-ı 15-ə bölsək düşər 16. Yəni doğru cavabımız olacaq D variantı. Növbəti sual ilə davam edək. 5 fəhlə gündə 6 saat işləyərək bir evi 15 günə bitirir. Yəni 5 dənə fəhlə 6 saat işləyir və bu 2 15 günə görə. Bəs deyir 3 fəhlə 10 saat işləsə bu işi neçə saatda görər? X günə. Yəni fəhləni fəhlənin altına yazın, zamanı zamanın altına yazın, yəni saatı saatın altına yazın, günü günün altına yaz, eyni ilə. Sonra bizə deyir ki, yəni 3 fəhlə həmin evi gündə 10 saat işləyərək neçə günə tikə bilər. Dedi ki, fəhlənin sayı ilə işin görülməsinə sərf olunan zaman tərs mütənasibdir. Tərs mütənasiblik anlayışında tənasüb qarşı-qarşıya hesablanır. Yəni qarşı-qarşıya vurulacaq. 5-i vuracaqsınız 6-ya, vuracaqsınız 15-ə, bərabər olacaq. 3-ü vuracaqsınız ona, vuracaqsınız x-ə. Burdan 450 bərabər olacaq 30x-ə. x = 450-ni 30-a bölsəz olacaq 15. Yəni doğru cavabımız olacaq 15. Doğru cavabımız C variantı. Növbəti sualımız 8-ci sualımızla davam edir. 8-ci sualımızda bizdən soruşur ki, 3 nasos hovuzu 8 saatda doldura bilir. 4 belə nasos hovuzu neçə saatda doldurur? Deməli, 3 nasos nasos 8 saatda doldurursa, 8 saatda. Deyir 4 nasos neçə saatda doldurur? 4 nasosda deyək ki, x saatda doldurur. Tənasıbi qurandan sonra biz onun tərs və ya xotda düz mütənasib olduğunu araşdırmalıyıq. Bax, biraz diqqətlə fikir verək. Bir dənə hovuzu 3 nasos doldursa 8 saatda doldurursa, nasosun sayını azaltsam, deməli tez dolardı? Nasosun sayı ilə hovuzun dolmasına sərf olunan zaman tərs mütənasibdir. Bir dənə məntiqlə fikirləşin. Deməli, nasosun sayı artır, hovuz az vaxtda dolur. Yəni hovuzun dolmasına sərf edilən vaxt azalır. Nasosun sayını azaldan kimi hovuzun dolmasına sərf olunan zaman artır. Deməli, burada nəsə tərs gedir, düzümü? Deməli, bunlar nədir? Biri artıb, biri azalırsa, tərs mütənasibdir və ya da biri azalıb, biri artırsa, yenə də burada tərs mütənasib anlayışı var. Tərs mütənasibdə qarşı-qarşıya vururuq. Yəni 8-i vurursuz 3-ə, 3-ü vurursuz 8-ə bərabər edirsiniz, 4-ü vurursuz x-ə. Yəni 4x-ə. Burdan 24 = 4x-ə, x = 6 saniyə. Deməli 4 belə nasos hovuzu 6 saniyədə doldurmuş olacaq. Növbəti sualımız 8 9-cu sualımızla davam edirik. Deyək ki, 4 nasos, 4 nasos hovuzu 8 saatda doldurursa, deyək bəs 1 nasos neçə saatda doldurar? Deyək 1 nasos da x saatda doldursun. Yenə də deyilir ki, nasosların sayı azalırsa, hovuzun dolmasına sərf olunan zaman artacaq. Biri azalıb biri artırsa və ya hələ də biri artıb biri azalırsa, burada nə var? Tərs mütənasiblik var. Tərs mütənasiblikdə tənasib necə həll olunur? qarşı-qarşıya. Deməli, 4-ü vuracaqsınız 8-ə, bərabər edəcəksiniz 1-i vuracaqsınız x-ə. Burdan da 32 = x-ə, deməli x nəçə olacaq? 32 saat. Doğru cavabımız olacaq 32 saat. Növbəti sualımız 10-cu sualımızla davam. Deyir ki, 6 na sos hovzu 1 saatda doldurur. 1 saatda. Bəs deyir ki, bu hovuz 10 dəqiqə görsüz dəqiqə zamanları bir yazıram, nasosları bir yazdım. Neçə nasos lazımdır? X nasos. Görsüz. Bax burada dəqiqədir, burada saat. Deməli mən saati dəqiqəyə çevirəcəm. Baxın, 1 saat neçə dəqiqədir? 60 dəqiqə yazıram 60 dəqiqə. Sonra tənasübə başlayıram həll etməyə. Yenə də nasosların Baxın, əvvəl 60 dəqiqəyə doldurursa, deyir indi 10 dəqiqədə doldursun. Deməli nasosların sayını necə əməliyəm? Artırmalıyam. Nasosun sayını artırsam, hovuzun dolmasına sərf olunan vaxt azalacaq. Bir artırıp bir azalırsa, nədir? Tərs mütənasiblikdir. Tərs mütənasiblikdə qarşı-qarşıya vururuq. Bax bunu unutmayın. Tərs mütənasiblikdə tənasübü həll etmək üçün qarşı-qarşıya vurub bir-birinə bərabər edirik. Yəni 6-nın vuruğu 60-a bərabər edirik, 10-u vururuq x. -a. Buradan 360 = 10x-ə x də bərabərdir 360-ı bölürük 10-a düşür 36. Deməli, neçə dənə nasos lazımdır? 36 nasos. Və yax da bizlər də asan yol öyrədim bu tənlikləri həll etmək üçün praktik cəhətdən belə baxın. Bax 60 baxın diqqətli olun. Tərs mütənasiblikdə 60 Burada da 10 dəqiqədir. Deməli zaman neçə dəfə azaldı? 6 dəfə. 6 dəfə azalıbsa, deməli nasosların sayı 6 dəfə çoxalacaq. 6 * 6 olar 36. Tərs mütənasiblikdirsə. Baxın, zaman 6 dəfə azalıb, 60 idi 10 olub. 6 dəfə azalıb. Deməli nasosların sayı da 6 dəfə çoxalmalıdı, tərs mütənasibliyin olduğuna görə. Deməli 6 * 6 olar 36 nasos. Deməli 36 nasos lazım olmuş olar. Növbəti sualımız 11-ci sualımızla davam edir bizə deyir ki, 5 fəhlə bilikdə 15 günə qurtara bilir. Bəs 3 fəhlə həmin sürətlə bu işi neçə günə qurtarar? Gəlin baxaq. 5 dənə fəhlədir. 5 fəhlə 15 günə işi bitirir. 15 günə. Bəs deyir 3 fəhlə işi neçə günə bitirər? Fərz edək ki, x günə bitirsin. Sonra baxıram. Baxın, fəhlənin sayı azaldıqca işin görülmə müddəti artacaq. Fəhlənin sayı çoxalırsa, işin görülmə müddəti azalacaq. Yəni fəhlənin sayı ilə işin görülmə müddəti tərs mütənasiblikdir. Tərs mütənasibliyi həll etmək üçün tənasübdə qarşı-qarşıya vururuq. Yəni 5i 15-ə vurub bərabər edirik 3ü x-ə vurub. Yəni 5 ilə 15-in hasilin 3 ilə x-in hasilinə bərabər edirik. 75 = 3x-ə, burdan x = 75-i 3-ə bölsək 25. Doğru cavabımız oldu 25. Növbəti sualımız 12-ci sualımızla davam edək. Bu dəfə deyir ki, 3 fəhlə işi 15 günə qurtarır. Bəs deyir, 5 fəhlə işi neçə günə qurtarar? 5 fəhlədə x günə qurtarsın. Yenə də bax Fəhlələrin sayı çoxalıbsa, işin görülməsinə sərf olunan zaman azalacaq. Biri azalır, biri artırsa və ya həm də biri artır, biri azalırsa, burada təsdiq var nəsə görürsüzmü? Tərs mütənasiblikdir. Tərs mütənasiblikdə yenə deyirəm, tənasıbi həll etmək üçün qarşı-qarşıya vurub bir-birinə bərabərlədirsiz. Yəni 3-ü vurursuz 15-ə bərabər edirsiniz. Yəni, 5-i vurub x-ə. 45 = 5x-ə. Burdan x = 45-i 5-ə bölsək olacaq 9. Yəni doğru cavabımız olacaq, neçə gün? 9 gün. Növbəti sualımızla davam edək. Deməli, 13-cü sualımızda deyir ki, 6 fəhlə bir işi 8 günə qurtara bilir. Fəhlə sayını 2 dəfə artırıb, işin miqdarını 2 dəfə azaltsaq Bu iş neçə günə qurtarar? Baxın, deyir 6 fəhlə işi 1-ci 8 günə bitirir. Düzdürmü? Fəhlə sayı 2 dəfə artırsaq, gün ne niyəcə 2 dəfə azalacaq. Çünki fəhlə sayından işin görülməsinə sərf olunan vaxt tərs mütənasibdir. 2 dəfə artırsam, olacaq 4 günə. 4 günə yerinə yetirdilər. Növbəti deyir ki, işin miqdarını 2 dəfə azaldısam, işin miqdarına gün də nədir? Tərs mütənasiblikdir. Deməli, yenə də bu 2 dəfə azalırsa, yox, üz istəyirəm. İşin miqdarı ilə görülmə gün düz mütənasibdir. 2 dəfə azalsa, yenə də 2 dəfə azalacaq. Deməli olacaq 2 günə. 4-ü də 2 dəfə azaldırıq, olur 2 gün. Təkrarlayırəm. Fəhlə sayı ilə gün tərs mütənasibdir. Bu 2 dəfə artırsa fəhlə sayı, deməli, gün 2 dəfə azalacaq. Ocaq 4 gün. İşin miqdarı nə qədər az olsa, o qədər də az günə yerin yetirərəm də. Düzdür mü? Onda nə nə olacaq? Bunlar düz mütənasiblikdir. Düz mütənasibliyi azalırsa, o da azalacaq. Artırsa, o da artacaq. Yəni 4 günsə 2 dəfə azalıbsa olacaq 2 günə. Yəni 2 gün ərzində yerinə yetirilmiş olacaq. Növbəti sualımız 14-cü sualımızla davam edək. 2 fəhlə 2 saatda 2 metr yer qazar. 8 metr yeri 16 saatda neçə fəhlə qazar? Baxın, bu işçi, görünüş və zamana aid məsələdir. Bax, bir dənə düstur deyəcəm, bir dənə formula deyəcəm. Bunu ağlınızda tutsanız, bu tipli sualların hər birini asanlıqla həll etmiş olacaqsınız. Diqqətlə qulaq asın iş görən, işi görən. Sonra görülən iş, görülən iş və zaman. Zamanı həmişə axıra yazın. Növbəti 2 dənə bizə situasiya verdiyinə görə bir də yazıram. İş görən, görülən iş, iş və zaman. Və bu formulu yadda saxlanırsanız, bu tipli sualları asanlıqla həll edə biləcəksiniz. Gəlin baxaq. Sonra bu tipli suallar necə həll edirik? Çarpaz şəkildə bir-birinə vururuq. Baxın. Çarpaz şəkildə bir-birinə vurub bərabərlə. Gəlin bunu fərqli qələmlə çəkim ki, sizə daha aydın olsun. Çarpaz şəkildə bir-birinə vurub bərabərlədirik. İndi gəlin baxaq. Deyir, 2 fəhlə 2 saatda 2 metr yer qazır. İşi görən kimdir? Fəhlə. Neçədəndir? 2 dənə. İşinin adı nədir? Yer qazmaq. Neçə yer qazır? 2 metrə yer qazır. Neçə saatda qazır? Zaman nədir? 2 saat. Düzdürmü? Yenə də bax, fəhlənin sayını soruşur da. Fəhlə sayı bilmirəm, iş görən x'dir. İşinin adı nədir? 8 metrə yer qazmaq. Gördüyü iş Zaman neçədir? 16. Zamanda 16 axı yazırıq saat. Sonra nəyidir? Çarpaş şəklində bir-birinə vurub bərabər edirik. 2-ni vurursuz 8-ə, vurursuz 2-yə təzədən. Vur, vur, 2 * 8 * 2 = x * 2-yə vurursuz 16-ya. Olur. Gəlin yazaq ki, formulla ödəyən x12 vurulsun 16. Burdan 32 32 bərabərdir 32 x-ə. Deməli x bərabərdir 32-ni 32-yə böləndə 1-ə. Yəni doğru cavabımız olacaq A variantı. Növbəti sualla davam edək. Növbəti sualımızda eyni tip sualdır. Bir fəhlə bir saatda 1 metr, yəni yerqazır. 8 metr yeri 8 saatda neçə fəhlə qazmış olar? vacıb işi görən fəhlədir. Yazıram 1. İşin adı nədir? 1 metr yer qazmaq. Gördüyü iş. Zaman da nədir? 1 saat. Zamanı axıratırıq. Yenə də fəhlənin sayı soruşulduğundan fərz edək x fəhlə olsun. Buraya da fəhlə yazaq. Fəh yazaq bilin. Növbəti. İşin adı nədir? 8 metr yer qazmaq. 8 metr yer qazmaq. Neçə saatda? Deyir 8 saat. Bunu belə yazandan sonra çarpaz şəkildə bir-birinə vurub bərabərləşdiririk. 1 vuruq 8-ə vuruq 1-ə. Qoy yazaq 1 * 8 * 1 = x-i vurursuz 1-ə, onu da vurursuz 8-ə. Vursuz 8. -ə. 8 = 8x-ə, x də bərabərdir 1-ə. Deməli, bir fəhlə qazmış olar. Növbəti sualımızla davam edək. Yenə də bir fəhlə 1 saatda 1 metr yer qazır. İşi görən kimdir? Bir fəhlə. Bax, formulu yadda çıxarmayın. Gördüyük ki, adı nədir? 1 metr yer qazmaq. 1 metr. Neçə saatda? Zaman nədir? 1 saat. Yazdıq. Eyniylə digərlərlə də yazırıq. Bizdə neçə fəhlə soruşduğuna görə x fəhlə deyirik. 1 metrin neçə fəhlə? İşin adı nədir? 12 metr yer qazmaq. Neçə saatda? 6 saatda zaman atırıq arxıya. Sonra çarpa şəklə bir-birinə vurub həll edirik. Baxın, 1-i vururuq 12-yə, təzədən vururuq 1-ə. 1 * vur 12 vurulsun 1 bərabərdir x-i vururuq 1-ə vururuq 6-ya. x-i vururuq 1-ə vururuq 6-ya. Burdan 12 bərabərdir 6x-ə. x də bərabərdir 12-ni 6-ya böləndə 2. Deməli doğru cavabımız olacaq B variantı. Növbəti sualımız 17-ci sualımızla. Deməli, 17-ci sualımızda deyir ki, 12 kilometrlik yol asfalt, torpaq və daş olmaqla 3 bərabər cəh bölünmüşdür. Yolun bir hissəsindən digərinə keçərkən sürətinin 2 dəfə azalmalı olur. Sürücü bütün yola 2 saat 20 dəqiqə vaxt sərf etmişsə, asfalt yola neçə dəqiqə vaxt sərf etmişdir? Şəklin çəkək. 3 dənə bərabər cəh ayrılıb. Fərz edək ki, baxın bu hissə olsun asfalt bax bu hissə asfalt çünki başda deyir ki asfalt torpaq bax bu hissə olsun torpaq yol torpaq bu hissədə olsun daş yol bax bu hissədə olsun daş yol düzdürmü və bizə deyir ki Maşın yolun bir hissəsindən digər keçin sürətini 2 dəfə artırıb. Fərz edək asfalt yolda x dəqiqə vaxt sərf edibsə, sürətini 2 dəfə azaldıbsa zaman 2 dəfə artacaq. Baxın, sürət 2 dəfə azalıbsa, zaman 2 dəfə artacaq. Fərz edək asfalt yolu x saniyə gedibsə, torpaq yola gedəndə sürətini 2 dəfə azaldıbsa, artıq torpaq yola 2x saniyə vaxt sərf edib. Çünki Sürət 2 dəfə azalanda zaman 2 dəfə artır. Torpaq yoldan daş yola gedəndə də sürətini 2 dəfə azaldıbsa, deməli zaman 2 dəfə çoxalıb olub 4x saniyə. Deməli x 2x 4x x saniyə bura sərf edib üstəgəl x üz istərim saniyə yox dəqiqə. Çünki vahidlər bizə dəqiqə ilə verilib. Zaman heç bir daxil yoxdur. Burada yazaq dəqiqə x + 2x + 4x = 2 saat 30 dəqiqə. 2 saat 30 dəqiqə çevirək dəqiqəyə. 2 saatımız 2 * 60 + 20. Yəni olacaq 140 dəqiqə. Bu da bərabərdir 140-a. 7x = 140-a, x = 20-yə. İndi bizə nə soruşur? Asfalt yola neçə dəqiqə vaxt sərf etmişdir? Asfalt yola nə qədər vaxt sərf edib? X dəqiqə. X-in özü nəyə bərabərdir elə? 20-yə. Deməli asfalt yola 20 dəqiqə vaxt sərf edib. Növbəti sualımız, əgər desəydi torpaq yola 20-yə vuruz 40 dəqiqə, daş yola isə 80 dəqiqə vaxt sərf edib. Amma asfaltı soruşduğu üçün 20 dəqiqə vaxt sərf etmiş oldu. Növbəti sualımızla davam edək. Deməli, 18-ci sualımızda bizdən soruşur ki, qəsəbədən kəndə gedən yol asfalt, torpaq və daş olmaqla 3 bərabər hissəyə bölünmüşdür. Maşın yolun bir hissəsindən digərinə keçərkən sürətini 3 dəfə azaltmalı olur. Sürücü torpaq yola 12 dəqiqə vaxt sərf etmişsə, qəsəbədən kəndə neçə dəqiqəyə getmişdir? Yenə gəlin çəkək şəklini. Deməli, 3 bərabər hissəyə bölünür. Bura asfaltdır. Bax bu yol asfalt yoldur. Bu yol deyir asfalt, torpaq. Bu yol torpaq, bu yol isə daş yoldu. 3 bərabər 7-yə bölünüb. Və deyir ki, bir yoldan digərini keçərkən sürətini 3 dəfə azaldı. Fərz edək asfalta x dəqiqə vaxt sərf edib. Digər asfaltdan torpağa gedəndə sürətini 3 dəfə azaldıbsa Zaman 3 dəfə çoxalıb. Təsvir tənasüblüy var axı. Deməli bura 3x vaxt sərf edib torpaq yola. Torpaqdan daşa keçəndə yenə sürətini 3 dəfə azaldıbsa, deməli zaman 3 dəfə çoxalacaq. 3x buradan isə olacaq 9x. Və bizə deyir ki, sürücü torpaq yolu 12 dəqiqə vaxt sərf edib. Torpaq yola nə qədər vaxt sərf etmişdi? 3x vaxt sərf etmişdi. 3x nəyə bərabərdir? 12-yə. Onda x nəçə olacaq? x = 4-ə. Qəsəbədən kəndə nə qədər vaxt sərf edib? X1 sərf edib, 3x1 sərf edib, 9x da 1 sərf edib. Cəmi qəsəbədən kəndə 13x vaxt sərf edib. X-in də qiyməti 4 olduğuna görə, apar yerinə yaz, 13-ü 4-ə vur, olacaq 52 dəqiqə. Yəni doğru cavabımız D variantı. Növbəti sualımız 19-cu sualla davam edək. Düzbucaqlının sahəsini dəyişmədən uzunluğu 2 dəfə artırsaq, en necə dəyişər? 2 dəfə azalmış olar. Gəlin bunu isbat edək. Fərz edək ki, bu bizim düzbucaqlımız olsun. Bu düzbucaqlının bir tərəfinə deyək 8, digər tərəfinə deyək 6. Yəni uzunluğuna 8 deyək, enni 6 deyək və sahəsini tapaq. 8 * 6 edib 48. Və mənə deyir ki, şərtdə Şərtdə mənə deyir ki Deməli deyir ki, düzbucağın sahəsini dəyişmədən uzunluğunu 2 dəfə artırsaq. Sahəsini dəyişmirəm. Uzunluğunu 2 dəfə artıraq. Uzunluğu 8 idi də. 2 dəfə artıraq, nəçi olur? 16. Vurulsun. Sahəsini də deyir dəyişmə. 48 edir. Sahəsi olduğu kimi qalsın. 48 bu da olsun x. Buradan x neçə olar? 81-i 16-ya bölərəm, 3 olar. Düzdürmü? Əvvəl 6 idi, indi oldu 3, neçədə fazaldı? 2 dəfə azaldı. Doğru cavabımız olur B variantı. Növbəti sualla davam edək. Deməli, 3 nasos 3 nasos 6 saat dişliyir və 2 günə doldurur. 2 günə Və deyir, əgər nasoslardan biri işləməsə, yerdə qalır 2 nasos. Nasos. Qalan 2 nasos gündə neçə saat işləməlidir? Bilmirik, neçə saat? X saat işləsin və deyir, yenə də 2 günə doldursun. 2 günə doldursun. Deməli, baxın, nasosların sayı azaldısa, deməli burada nə var? Gün gün dəyişmədi. Gün olduğu kimi qaldısa, Deməli burada bizim nasusun sayı azalıbsa, sərf olunan zaman çoxalacaq. Yəni doldurmağa sərf olunan gündə, yəni işləmə saatı çoxalmalıdır ki, bu yenə də nasusun sayı az olub və ink-nə doldurmuş olsun. Deməli burada tərs müntəzəmli varsa, qarşı-qarşıya vururuq. Qarşı-qarşıya. Yəni 3-ü vururuq 6-ya, vururuq 2-yə, 2-ni vururuq x-ə bərabərdir 2-ni vururuq x-ə vurulduq 2-yə. Buradan da 36 = 4x-ə, x də bərabər 36-nı 4-ə bölsək 9. Yəni doğru cavabımız olacaq A variantı. Növbəti sualla davam edək. Yenə də bayaqçı sualın analogiyasıdır. 4 nasos 6 saat işləyərək 3 günə doldurur, 3 günə. Və bizə deyir ki, əgər nasoslardan biri işləməsə, yerdə qalır 3 nasos. 4 idi, biri işləmədi, yerdə qaldı 3 nasos. Və deyir gündə neçə saat işləməlidir ki, bilmirəm neçə saat, x saat olsun işləməyi, düzdür? Və hovuz genişidir, deyir 3 günə dolsun. Artıq bildik ki, bu məsələlərdə tərs mütənasiblik var. Tərs mütənasiblik varsa, qarşı-qarşıya vururuq qarşı-qarşıya vurub bir-birinə bərabərdir. Yəni 4-ü vururuq 6-ya, vururuq 3-ə, üstəgəllik 3-ü vururuq x-ə, vururuq 3-ə. Buradan 72 bərabərdir Üz, bu bərabərdir. 72 bərabər 9x-ə. x də bərabərdir. 72-ni 9-a bölsəm 8. Yəni hovuz, yəni gündə 8 saat işləsə yenə də 3-ünə dolmuş olacaq. Növbəti sualımızla 22-ci sualımızla davam edək. Pərviz yaşadığı evdən Eifəl qülləsinə qədər olan məsafənin 1/3-ünü 6 dəqiqəyə getdi. Qalan yolda sürətini 2 dəfə azaldaraq qülləyə çatdı və dayanmadan ilkin sürəti ilə evin qa evinə qayıtdı. Pərviz bütün yola neçə dəqiqə vaxt sərf etdi? Deməli Pərviz Eifəl qülləsinin yanında yaşayır, Fransa'da. Gəlin baxaq. 1/3-ni, baxın 1/3-nı çəkək. 3 dənə xətt. 1 hissəsini, bax 1/3-nı şəkil üzərində izah edim. Baxın, 1/3-ni də 6 dəqiqə gedib. Sonrakı yolda sürətini 2 dəfə azaldıb. Yəni qalan yolu sürətini 2 dəfə azaldıbsa, digər 1/3-ni də 2 də dəfə azaldısa, zaman da 2 dəfə çox alacaq. 12 dəqiqə gedib. Burada da 12 dəqiqə gedib. Yəni deyir, qalan yolun hamısını 2 dəfə azaldıb. Yəni Hədiyyolda 1/3-də 2 dəfə azaldı mı var? Ümumi qalan yolda hər birində 2 dəfə, hər birində 2 dəfə azalıb. Deməli, 6 dəqiqə burdan, 12 dəqiqə burdan, 12 dəqiqə burdan. Toplasam getməyə bu 12 + 12 + 6 = 30 dəqiqə vaxt sərf edir. Deyir qaydanda oradan ilkin sürətinə, yəni 1/3-də 6 dəqiqəyə gəlib, yəni buranı da 6 dəqiqəyə gəlib, buranı da 6 dəqiqəyə gəlib, buranı da 6 dəqiqəyə gəlib. Yəni bu deyir 18 dəqiqə. 30 dəqiqə buradan, 18 dəqiqə burdan olur 48 dəqiqə. Yəni doğru cavabımız olacaq A variantı. Növbəti sualımız 23-cü sualımızla davam edək. Ata oğlundan 2 dəfə, qızından 3 dəfə sürətlə işləyirsə, üçü birlikdə bir işi 1 iş saatda görə bilir. Qız olmasa ata oğul bu işi bir saatdan neçə dəqiqəyə görər? Göstərir də ki, ata oğul qızın sürətinə uyğun olaraq 6x ata, oğlun sürətin 3x, qızın sürətin isə 2x götürür. Mən bunları cəmləsəm, 6x + 3x + 2x-i cəmləyib 60-a vursam, ümumi iş miqdarını alaram. Ümumi iş miqdarı 11x-i 60-a vursam, 660x olar. Və bizə deyir ki, qız işləməsə, qız olmasa, ata ilə oğlun sürətləri cəmi 1 saatda göy gördüyü 9x-ə bərabərdir. Onda 660x-i də mən 9x-ə bölsəm ixtisar gedər. 220 bölünsün 3 qalar. Çə 220 bölünsün 3. Deməli amma cavablarda bu variantı vermiblər. Doğru cavabımız 220 bölünsün 3 elə 3 olacaq və yoxdakı bəlkə 220-ni bölə 3-ə. 7 də 70 dəfə düşsə 210 3-ə bölsə 70 5 dəfə düşsə 51 yadda 3-ü 7-yə vursa 21 74 düşsə 21 yadda yenə 72 düşsə 6 bir yadda 216. Deməli 73 düşür 219. Hərcə 73 düşsə 219, 1 dəqiqə qal də qalır. Deməli hər hansı 73 dəqiqə olmalıdır cavab təxmini. O da ki verilmir, düzgün cavab yoxdur. Yəni 220 bölünsün 3-də götürə bilərik. Doğru cavab yoxdur variantlarda, amma üsul şəklində Göstərsdə də verilən üsul bu şəkildə olacaq. Növbəti sualımız 20 4-cü sualımızla davam edək. Ata qızından 3 dəfə, qardaş isə bacısından 2 dəfə sürətlə işləyir. Gəlin yazaq: ata, qardaş və bacı. Qardaş bacıdan 2 dəfə sürətlə işləyirsə, bacının sürətinə x deyərəm. Qardaş 2 dəfə çoxsa 2x deyərəm. Sonra deyir ata qızından da 3 dəfə çox işləyir. Qız x-dirsə ata 3x. Bunların cəmini toplasam 3x + 2x + x vursam 60-a ümumi işin miqdarını alaram. Yəni 360x olar bizim işimizin miqdarı. Deyir ata olmasa uşaqlar birlikdə bu işi neçə günə bitirə bilər? Atanın sürətini burdan çıxaram. Uşaqların sürəti 2x + x-dir. Yəni 3x 360x-i də 3x-ə bölüb taparam ki, uşaqlar neçə günə, neçə saatda və yax neçə dəqiqə bitirmiş olarlar. X də gedir. Olur 120 dəqiqə. 120 dəqiqə 2 saatdır. Gördünüz, bayaqçı sualının eyni ilə eyni analogiyasıdır. Sadəcə bayaqçı ki 23-cü sualda cavablar düzgün verilməmişdi. 24-cü sualda artıq öz təsdiqini tapdı. Yəni siz artıq bir də 23-cü sualda əməliyyat yarandı ki, bu üsulla həll olunur. Beləliklə biz tərs müntəzimlilik mövzusunun test tapşırıqlarının hər birini yekunlaşdırdıq. Diqqətinizə görə sağ olun.